Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda asanlıqla hazırlanan kartoflu aladi reseptini sizinlə paylaşıram. Çox ləzzətli aladilər alındı. İndi keçək aladinin hazırlanma qaydasına. Əvvəlcə 2 ədəd kartofu duzlu suda bişirmişəm. Bunu kartof əzənlə yaxşı-yaxşı əzirəm. Kartofa 2 ədəd sındırdığım yumurtanı 3 dolu yemek kaşığı qatıq. Çay kaşığının 3-də 1-i qədər soda qatıram qatığa belə. Duz əlavə eləyirəm. Bunları da qarışdırıram. Alınan qarışıma doğradığım göy soğan, şüyüd, keşniş əlavə eləyirəm. Bunları da qarışdırıram. Qarışıma 3 yemek kaşığı da un əlavə eləyirəm. Yaxşı-yaxşı qarışdırıram. Belə bir qarışım alınır. Tavaya yağ tökmüşəm. Yağ qızmalı olmalıdır. Qaşığı yağa batırıram. Hazırladığım qarışımdan bir yemək qaşığı götürüb belə aladilər hazırlayıram. Yapışmaması üçün qaşığı yağa batırırıq və belə şəkil verirəm. Aladiləri bir üzü qızaranda çevirirəm. Digər üzü də pişir, qızarır. Çox rahatlıqla çevrilir. İki yüzünü də qızardıram belə. Sonra ocaqdan salfetin üstünə çıxardıram. Hamısını eyni qaydada bişirirəm. Aladilərim bişdi, hazır oldu. Çox ləzzətli. Tez hazırlanan bir aladidir. Siz də hazırlayın. Videomu izlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın.